Ermənilərin xüsusi qan içən dəstəsi məhv edildi. Videoya keçmədən əvvəl kanalımıza abunə olun və bildirim butonunu aktiv edin. Sentyabrın 27-sində Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti hücuma keçdi. Azərbaycan ordusu düşmənə layiqli cavab verərək əks hücuma keçib. Füzuli və Cəbrayil istiqamətində erməni ordusu darmadağın edilib və bir sıra yaşayış məntəqələrimiz azad edilib. Azərbaycan ordusu əks hücumu davam etdirir. Kəşfiyyat mənbələrindən əldə olunan məlumata görə sarsılan, çıxılmaz duruma düşən Ermənistan, Qarabağa, Azərbaycan ordusuna və mülki əhaliyə qarşı döyüşlərdə iştirak etmək üçün xüsusi qan içən, qəddar dəstələr gətirmək istəyib. Hansı ki, həmin könüllülərin bir çoxu 1-ci Qarabağ savaşında da iştirak ediblər. Xocalı soyqırımında, Azərbaycanlara qarşı xüsusi qəddarlıqlarının edilməsində iştirak ediblər. Onlar qan içən dəstə kimi formalaşıblar və Ermənistan onları növbəti dəfə döyüşə göndərib. Qəddar dəstənin Qarabağa gəldiyi marşrutu kəşfiyyat izləmə vasitələri nəzarətə alıb və həmin qan içən dəstə məhv edilib. Hərbi mənbələrin bildirdiyinə görə bir qədər əvvəl Azərbaycan ordusu cəbhə xəttinə gətirilən bir avtobus qan içən döyüşləri Haropla, kamikadze dronla vuraraq məhv edib.